Ukrayna Suriyalı sərhəd şəhəri Kobani'de gedən döyüşlərdə Kürdlərə kömək üçün İraq Peşmərgə qüvvələri səfərbər oldu. Türkiyədə öz ərazisindən dəhliz yarattı. Hazırda həmin Peşmərgə qüvvələri artıq Suriya ərazisindədir. Kobani'de isə qanlı döyüşlər davam edir. Kobani'de işgə qarşı mübarizəni davam etdirmək üçün Türkiyənin müxtəlif bölgələrindən Peşmərgə qüvvələri sərhəddə axışır. Onlar Şanlıurfanın Suruc bölgəsində görüşüblər. Peşmərgələrin bölgəyə gəlişi yol boyunca atəşfəşanlıqla qarşılanıb. Peşmərgələr daha sonra Mürşid Pınar sərhəd keçid məntəqəsindən Kobani'yə daxil olublar. Artıq 45-ci gündür ki, Kobani şəhərində IŞİD ilə Peşmərgə qüvvələri arasında silahlı toqquşma davam edir. Bir neçə gün əvvəl yeni hücumlar təşkil edən IŞİD silahlılarının yenidən mövqeylərinə geri çəkildiyi bildirilir. Türkiyə ərazisindən Kobani, Kürd peşmərgələrindən əlavə müxalif Azad Suriya ordusu mənsublarının da keçdiyi bildirilir.